Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlunun həyat yoldaşı aktrisa Aysel İbrahimovanın halı qəfil pisləşib. Milyaz bizim. Mediaya istinadən bildirir ki, bununla bağlı cütlük sosial şəbəkə hesablarında məlumat yayıblar. Belə ki, Hüseyin özel klinikaların birinin nəzlində olan ilkin tibbi yardım bölümünden foto paylaşıb. Aysel isə sözü gedən klinikanın palatasında sistem qəbul edərkən görüntülərini çəkərək izləyiciləri ilə bölüşüb. Lakin nə Hüseyin xanımının, nə də ki Aysel özü halının qəfil pisləşməsinin səbəbini açıqlamayıblar. Qeyd edək ki, Aysel İbrahimova Səməd Vurğun adına Akademik Rus Dram Teatrının aktrisasıdır.